diqqət çağırır dəniz bir. Onlar hər gün 24 saat çalışır, vətəndaşların problemini dinləyir, bu çətin vaxtda əllərindən gələn əsirgəmirlər. Söhbət təcili və təxirə salınmaz tibbi yardımın əməkdaşlarından gedir. 13 ildir işləyirəm. Deməli, zənglər, cürbəcür zənglər olur. Yəni, hal-hazırda bu vəziyyətlə əlaqədar zənglər, temperatura ilə əlaqədar zənglər daha çoxdur, yaxma vermək istəyənlər çoxdur. Onunla yanaşı başqa çağırışlar da var. Yəni, həmşəki kimi ürək, təzlik, doğuş, cürbəcür çağırışlar var. Əvvəlki vaxtla müqayisədə haradasa bizim işimiz 3 qat artıq. Daxil olan çağırışların səbəbindən asılı olaraq, ilkin olaraq təcili çağırışları icra edirik. Daha sonra təxirə salınmaz çağırışlar. Təxirə salınmaz çağırışlara yəni daxil olur, elə çağırışlar daxil olur ki, halbuki həmin çağırışlardan poliklinika xidməti də məşğul ola bilər. Baş ağrısıdır, diş ağrısıdır, bel ağrısı, ayağında ağrı, bu kimi səbəblərlə bizə çağırış daxil olur. Bu çağırışları əlbəttə biz çeşidləyərək təcili çağırışlardan sonra icra edirik. Koronavirus infeksiyasının yayıldığı bir dövrdə tibbi heyət sözün əsl mənasında gecəni gündüzə qatır. Qəhrəmanlar deyirlər ki, vəziyyətin daha çox çətinləşdiyi bu dövrdə işlərini bəzi vətəndaşlar da biraz artırırlar. Gün ərzində çağırışlarımız həddindən artıq çoxdur, işimiz həddindən artıb, yaxmalarımız artıb. Aidiyyəti olmayan zənglər həddindən artıq çoxdur, çağırış liniyalarımız zəngli olur. Yəni, çoxu zəng eləyir, deyir ki, düşə bilmirik, zəng eləyirik, xətt zəngdir, məşğuldur, amma məşğul deyil, boş zənglərlə əlaqədar olaraq ikinci xəttimiz məşğul göstərdiyinə görə, ona görə düşə bilmirlər. Dənizliyin qəstər şöbəsi sizinlə əlaqə saxlayacaq. Amma təəssüflər olsun ki, koronavirus infeksiyasının yayılması ilə əlaqədar təcili tibbi yardımın işində ləngimələr qeydə alınır. Xəstələrin aid olan blankların doldurulması və o cümlədən yoluxmuş şəxslərin onların aynı üzvlərindən müayinələrin aparılması və xəstəxanaya yerləşdirilməsi bu istər-istəməz bir çağırışa sərf olan vaxtın müddətini uzadır. İkinci tərəfdən də boş çarpayların məhdud olması bu da təcili yardım işinə ləngidir və biz bəzən demək olar ki, mütəmadi olaraq hər gün bir neçə dəfə zərurlu olduğu halda xəstələri yaxın rayonlara daşıyırıq ki, onlar ilkin tibbi yardım, həkim yardımı ala bilsinlər. Təcili tibbi yardıma gün ərzində təxminən 2600-dən çox çağırış qəbul edilir ki, bu zənglərin əksəriyyəti də COVID-19 infeksiyası ilə bağlıdır. Həmin çağırışların çoxluğunu nəzərə alaraq tibbi yardımda briqadaların sayı da artırılıb. Asiman Aslanova, Emin Tağıyev, Gönçəgül Kamalqızı, Telesəhər.